vazla getdik. Vazla, hə. Ora çatan kimi qara-qara bir qolma girdi. Yəni şey, hərbi komanda bir qolma gəldi ki, satqına gətmişik. Tək-tək apardılar. Tək-tək apardılar. Satqını gətmişik. Hə, e, oradan e, general idi orada səfirləmişik. Gözüm şey gördü də onu. Prostu maskallar yanında durmuşdu. Hicmət Həsənov idi. E, yəni hərbi korpusun, korpusun komandiri. O dayanmışdı. Hə, dayanmışdı. Onun yanı. Onun yanı. Deyilə bunlar aparın, onların yanında öldürün elə. Nə niyə? Apa onların yanında el öldürüm bunu. Onların? Bəli, bəli. Kimin onları? Orda başladılar döyməyə. Tokla e, dişimizə tokun ucu atdı da, dişimizə qoyub tok vurur, belə nəsə qışıldadırlar. Boş dayan kimi tok vururdu. Dişimizə vurdular, sonra ayaq barmağımıza, cin sorğamıza tok bağlayırdılar. Ondan sonra başladılar sədəhimizi çəkməyə. Sədər çəkəndən sonra yenə tok verdilər. Tok O qədər padan öyrəşmişdi ki, taçıqıra bilmirdim də. Deyər ki, yox, mənə toks təsir edir. Üzümüzə vidriyənə su töküb, sonra təzini toq verdilər ki, möhkəm olsun toqunu. Suyu tökdülər üzümüzə. İçməyə verəndə də üstümüzə tökdülər. Hə, ondan sonra yenə də başladılar. Dırnağımı çəkməyə yerin həmişə qaydada döyməyə. <coughs> Nə səbəbin təqib eləyir. Valla təxminən gecə gündüz orada bilmirdik də. Görən oldu. Mən deyir ki, Güya mən bir hərbi hissədən 75 dənə tank satmışam güya. 75, 75 deyim, 25 dənə. 70000-də beh almışam. Şey deyirdi, hərbi hissə komandaja təhvil verəndə də var. Deyir bu 25 dənə tankın şey lifdir. Behini alıb 70000. Onu aparıb təhvil verəcək. Hə, komandir. Kimə deyirdi onu? Şey dedi, o generala. Hikmetin bizim bəlevə. Gör heç bizim hərbi hissədə 25 dənə tank yox idi. O nə tələb edirlər ki? Bir dənə tankı 3 dənə heyət sürür. 3 dənə heyətin əlində idarə olunur. On bir nəfər 25 dan tank nəsə sada bilər. Döydücə insan şun itirir. Həkim gəldi, iynə var, dedim buna iynə vurun ki bu danışsın, şun itirməsin. İynə vurdular. Nə qədər işgəncə var, hamısını çəkəndə özünlə gedə bilmirdin. Toxdaxdığınız nəsə iynə vardı. Vurdular, yəni özünü itirə bilmirdin. Ayrı vaxt də ha, də Hə, də nə qədər də... ayrı vaxt vuran kimi bir 2 də nəsa o qədər zərbə ilə vurdu, başına vurdu, adam özünü itirirdi. Am bu iynəni vurdurdular. Bütün şey işcəndən hiss eliyirdi. İncənə qarşı eliyirlərmi? Bəli, bəli eliyirlər. 2 e dəfə e iynə vuruqlar mə. E i̇ynə vuruq. Bəlkə 2 dəfə iynə vuruqlar. Hansı vəziyyətdə vuruqlar iynə? Əlim ayağım bağlı idi, toxa vururdular. Toka vurulandan sonra insan istəy toxa vuranda da özündən gedirdi. Ondan sonra iynə vurdu. Bütün bədənim elə bir ki, iliyimi çəkirdi də hərək. Amma iynə vuran sonra yəni özümü itirdim də, elə bir iliyimi çəkirdi. Əllər mə də belə şey eliyirdi, qartırdı. İnansı açım vururdu. Həkim çağırdılar. Çağırırdı. Olan həkim hə. Hə, oran da al həkimin. Gəlir diyinəni vurur, özünə gəlir. Deyirsən, qoy özün itirməsin danışıraq. Şəxsən sənin özünə. Bəli, 2 dəfə iynə vurur. Həkim kim idi? Sifəti yadımda qalıb. Yəni görsəm tanıyaram. Adın Fərmən, orada heç kəs adı çəkilmədi. Bir-birinə canavar deyirdilər, bir-birinə nə deyirdilər? Bir-birinə heyə çağırdılar. Adla çağırdılar, belə qəribə. Bəli, yəni bizim gözümüz açılandan sonra da onlarda maska vardı. Yəni heç kəsin üzünü görmürdük. Kimləri görəndə sən onda? Məni orada döymüşdülər deməli ə e, sizə gətirən günüstə elə bir korpusdan apardılar. Orda bir bir gün, iki gün keçdi. Vaxt bilmirdi. Orda saat. Aparı sultamışdı bir dana otağa. Elə bilmişlər ki, ölmüşəm. Orda təxminən bilmirəm, bəlkə də onlar mənə kimi uşunətmişdi, ölmüş bilmişdilər, bilmirəm. 4-5 nəfər elə bir ki, kartoşka məşqonatı üstə sürsə yerə tullanmışdılar. Sonra gəldi bir manqıtsanma mən sürtdi, apardı yenə o bir tərəfə, o otağa. Necə, necə onu bilir çəkirlər? Deməli, hər hansı təxminən 4-5 nəfər idi. Kartoşka kimi, meyvə kimi. Deyil. Deyil. Mən ora gədim, e, ayın 2-si getdim. Ondan sonra təxminən bir belə görsə, zaman hesablanarsa bir 8 gün keçmişdi. Ayın 2-sindən 8 gün, hardasa ayın 11-i, 12-si. Hə, yəni təxminən o qədər keçmiş. Yəni elə belə hesablamamıza görə. Bəli, bəli. O Harayda o elə 45 nəfər qatılmışdı o kültürlüyə. Padvalda otaqlar var, göz-göz otaqlar vardı. Həmin padva, dəli otaqda. -də bir böyrnə paltaryımşı. Yəni tərpenmədilər. Məni tullamışlar onun üstünə. Sonra obskil samansəsi ki, bunu ölməyib. Bunu hara aparsan? Elə bunu çəkəcəklər var. Bəli, bəli. Ha, səni ölmüş biri. Bəli, bəli. Bəli. Meyitlərin yanına tulluqları budur. Bəli. Sonra kim bədən səni çəkdi? Bir ayam. də ki, şey, o maskallardan gəldilər. Dedim, onun nətu olumsan ki? Biri vardı, ikimizi qorumsan bağlayırdı. Birinin əlinə bağlayırdı toqu, birinə mənim əlimə bağlayırdı toqu. Toqu verdilər. Onu məndən çox şüşancə verdilər də, onu məndən qabaqda ordaydı. Adını bilmirəm, bilirəm ki, ətqanlı dolar oğlan idi də belə. Onun uşağı vardı. Hər gün qışqırırdı ki, "Nə məm körpə balalar məni öldürdü. O insan mənim yanımda öldü." Öldü. Mənim qoluna bağlı qaldı, öldü. Bilmədim. Bir, bir müddətdən sonra adı orada ancaq dəylər, dəylənənsə başqa nə bilirsən ki? Mənim yanımdan mənim qoluma bağlı öldü. Bir məməmə təqbalıydı, bir də onunla bağlıdılar. İki bədəndə şey eləsən birləşsin toq. Onun səsi elə də qulağımdan getmir də. Elə bir səs oradan gələndə heç gecə yatılmazdı. Saat 2:00 olan kimi gözüm yumurdum. Diqqətli olum, o səs qulağıma gəlirdi. Söyürdü. Ay mənim körpə balalarım var, məni şey öldürməyin. Həm onu sənin qoruğunla. Bəli. Bəsən nə bildin ki, öldü o, yəni qolumda bağlı şəkildə. Bus kimi soydu bir xilaq qaldı. Sonra gətdilər üstümüzə su çilədilər. Dedilə bu ölüftü, mənim aparım tulun var. Götürdülər apar. Bə lapardılar. Ondan sonra Nəmişgəncəm biraz dayandı da, deyil, indi bil bəşəndə deyələş bu ölər, nəm nəsə. Sonra mən apardılar, orada şoxlar indi hamısı mən... bir. Hər birsən. Əsgər idi, zabit idi. Vallah birmə. Onun boynunda nəsə qoma, kimisə ad-faməsv yazılıb dur. Onu deyirlər ki, üzünə durmalsan sən. Ha, hə, onun. Ha, hə, üzünə durmalsan. Onu deyir ki, mən nətər bu şeyə o şərəfsizliyi götürmüşdü. Ta ki onun üzünə durdum. Olmayan şeyinə yalan deyim onca. O həmin adamı da gətirdilər onun yanına. Gətirdilər onun yanına, danışdırdılar. O, da o, o da deyir. Yox, heç kəs tanımadı. Mən bizim bizim həbsdə də bir nəfər vardı. Yox, durmadı. Həm deyirdi, bir axıra qədər də durmadı, elif, yox. Həm də durmadı. Bəli, bəli, axıra qədər durmadı. Öldü amma. Bəli, axıra qədər şey durmadı, öldü. Nə qədər müddətən koluna bağlı qaldı belə? Təxminən onlardır dəkəndə elədir ki günortadan axşama qədər belədir, para gün kimi. Əlbəttə. Hə, Arada gəlirlər, tәп ilə belə vurdular, bizi gədirdilər. Arada gəlib öyrəcədilər. Səndən nə istəyirdilər? Ma tərlərlər ki, imendə bir nəfərin sənin adını verməsən, sən, sən tək başına şey eləməsən, 70.000 B almsan, 25 dənə tank apar təhvil verəcəydin. Göyəmən. Dedim, məni bir nəfərin adını ver. Mən də kimin adını vermişdim ki? Elə bir şey olmuyor baxın. Mən evə gəldim, elə bir gəlib gedən günüsü bazar gün gəldim, qaldım. Bir gün getdim Sərtəzən orda taksi ilə. Orda uşaqlar bizə deyir, mədər ki, Mayın üçün. Bəli. Dedilər ki, gələcəklə səni çağır. Ceyd dedi ki, mənim kusulaşma. Dedi, burada eşitmisən, bir nəfər bizim şeydən apardılar, həbslədən apardılar. Həmin gecə çiyarındağda öldürdülər leytenant idi. Böl komandir idi. Bizim hərbi hissədən, bizim hərbi hissədən aparmışdılar. Yəni mən onun üzünü görməmişdim. Dedilər ki, dedim məhəlləçi ola. Mən qaraşanskə ki, af qətmişəm, heç nə də xəbərim yoxdur, eşitməmişəm belə bir şey zad var. Amma ora getdim. Mən gedənə qədər, axır günə qədər bizə günə getmişdi. Bazar günü mən sərslər getdim. Bə. 1-ci gün sərslər bazar günü sərslər getdim, biz gün sərslər gəldim. Bir stoya qaldım da. Ayın ay yeah. üçündən qabaq. Bəli, bəli. Dedilər ki, elə bax gəlməmişdən bir gün qabaq şey, bura Ezam. Lələtəpədən bura Ezam gəlib bir leytnant. Lələtəpədən. Eyida Füzuldən Ezam gəlib leytnant idi. Ha, bura belə <coughs> <də>. komandiri. <Bura> Öz yemini mən oldum bölüyün <coughs> şeyə verdilər. Hansı bölüyü idi səndə? Hansı? 2-ci bölüyü. 2-ci bölüyü idi. Demə ha, 39-cu fəraq. 2-ci bölük, bəli. 2-ci tank bölüyü idi. Hansı tabor? Orda tabor yox idi, elə bölüklərdir. Bəli bölük. E, bəli. Təzə şey vermişdilər. Böl e, komanda vermişdilər. Lələtəpədən e, gəlir. Üzətdilər ki, o da yaxşı döyüşübdü. Aprel döyüşlərində yaxşı döyüşüb oğlanı. Yəni adı sanlı adı oğlanlar. Adın soyadın yox bilmədim. Deməli sən ezan, üçə, evə gəlmə, evə gəlmə, qayıtdığın gündən qabaq bir gün axar. Həmin gecəsi məndən bir gün qabaq gecə. Axparı öldürürlər. Bəli. Çünur, dedilər, nəyə edilər, nəyə dedilər ki, korpusda ciyər dağılıb ölübdü. Ciyər partı. Bərdədə. Bəli. Kiməsə onun qəbəli. Bəli, bəli. O Qaracıqda nə qədər adam olardı, sən Sibiriyada olarmısan. Valla səs gəlirdi, amma təxmin sayın hamı zariyirdi orada. Hamı zariyirdi. Orada səs göz görmür bir şey eləmiş. Papağı yendirilmişdilər, skoçla püsü salmışdılar, biram burun deşikləri. Deyir. Bərdədə deyiram. Bəlkə Bərdə Bərdə də, də olardı 13-14 nəfərin belə səs gələrdi. Yəni qarışıq səsi idi bəli. Qarışıq səsi idi. Şikgəncə verənləri tanıdınız? heç birinin üzünü görmədik. Hamsı maskalı idi. Yəni gözümüz açılanda da görmədik, maskalı idi. Bəs işkəndə görənlərdə? İşkəndə görənlərdən onlar da gözümüz açılandan sonra gördüm ki, amma Elnur Fərzəliyev mən tanıyordum, əvvəldən tanıyırdım, əvvəldən tanıyırdım da, Hı -hı. deyib Sarçal kəndindən idi. Yəni səsindən tanydım ki, o falan kəs. Bir də ki, e, Mübariz İbrahimovun xalası oğlu vardı orada. Ona da işkəncə verdidilər. Bir də onu, tanı Bəli. Tanı onu tanıdım. Bəli. Başqa heç kim. Onu nə tə tanıdım? Deyidilər ki, ə, sən Çေ, şey dediləşdüyü öyrəncimi dedilər ki, öyrən ki mübariz İbrahimin xalası oğludur. Onu da gətirdilər hətta bura. Yəni orada seçmə adamlar gəlmişdə, kim ki mükəmməl öz ixtisasını bilirdi, öz şeyləri vardı, nəsi fərqliliyi vardı, hamısının yaxşı biri. Mən idmanda hamdan qabağa gedirdim. Bütün təhsildə məsələn, görsən, kursda yaxşı oxumuşdum deyən, yəni yaxşı bitirmişdim deyən. Kramay tank komandiri məni şeylərlə seçdilər. Amma duşlarca aparatör oxumuşam. Yəni kim-kim mükəmməl öz iqtisası bilirdi. Elnur Fərzəliyev. Elnur Fərzəliyev kimi bəhəmdə e, müvazi İbrahimovdan sonra ikinci, yəni döyüşcü Azərbaycanlı bəhəmdə olubdu. Çox güclü döyüşcü olub. Yaxşı postlar vurubdu. Erməniyə qanıb duran olubdu. Penser oldu səndə. Bizi də elə elə bizi işgənçədən sonra bir də şey etdilər. Aparıb da biz yuxarı otağa, badvaldan çıxarddılar. Yəni tam Sovetskanda adam rahat nəfəs alırdı. Orada İdən qoxudan dayanmaq olmaz patala. Hey. Çıxdırdılar. Hamısı, yəni orada su nəmişliyi nisidir, hamı yəs çökmüşdür, tualet hamısı bir yerdə. <coughs> Bizi çıxartdılar yuxarı apardı otağa. Deyillər ki, MT-nin iççiləridir. Kabinet Dostoyevski, Qrajdanski. Ora keçən kimi e, durmalısan, üzü divara dururduq, gözümüz açılırdı, əlimiz açılırdı. İtarində biz otağa. Həmin otağa. Otaqda gözümüz açılırdı. Orda Qrajdanski, e, yəni gözü açıq. Qarağanspurun otağında oturdular orada. Biza su verdilər, həmişə siqaret verdilər. Öz mehriban do şey dolandılar və bizlər. EMT nislər dedilər. Dedilər EMT-nə soruşsalar apardılar ora. Dedi ki, yəni nə tələb verir? Dedim, vallahi olan belədir. Məni buradan hər hissədən gətirdilər bura. Burdan nə, nə tə danışım burada elə. Hə, yəni belə heç bir günahım yoxdur. Günahsız yerə gətirdilər. Ma hətta dedi ki, üçün səfər aparanda oynayanda. Paşdı 2 günəmir apardılar. Deyək ki, sən Qarağanspurdan hamı araşdırın, səni də araşdırmış. Bildilər ki, sənin günahın yoxdur. Ondan sonra məni həmin oğlan, o qrazanslı olan intent deyək ki, məsəbün hərbi də şey yoxdur. O 700-də xidmət edən bu əsgəri sərd qoşunlarında edib. Pramoda şey 069 ilə Ermənilə təmasda deyil bir şey deyil. Maskarla ilə bərabər məni apardılar şey generalin yanına. Hı -hı. İşmət Həsənovun. Hı -hı. Çöldə dayanmışdı ağacların yanında. Gözümüz açandan sonra bildik ki, prəkəndən sonra 708-də bəli. Şey elədi. Ora aparanda deyək ki, bunun günaha yoxdur, müəllim. Dedi burda Həm ya bir nəfər kim öləcək, ya da həm bir nəfərin boynunu alacaq. Bax o sözü İminli dedi. Şahmatdan sonra. Bəli, bəli. Deyər ki, bilə bilər ki, dedi De ki, dedi günahçısı yoxdur. Deyər ki, ya həm öləcək. Həyə həm burada bir nəfər kim öləcək, ya da həm boynunu. O taxb ilə gözümüz açılmağa hərsa ay 20 sədə olardı da. Gözümüz açılmağa, hə, yəni 2-3 gün qalmış ki, gözümüz açılırdılar. Başını başqa dindirən cad yox idi orada. Elə anca onlar idi hər gün Və həmin suallar. Sonra ki ya bunu ham öldürməliydi ya da qoyulmalıydı. Hə. Sonra nə edirdi? Sonra apardı yenə həmkəsib davam elədi. Vsü. İşqənci hə. davam elədi. Eyni qaydada. Sən orada protokolluq, kimsə ifadə alsın. İ bizə sadəcə deyirlər ki, Milli Təşkilat Nazirliyindən şeylər, mühəndisləvə onlara gəl müəssə şey verəsən, məlumat verəsən. Orda get danışdırdı bizi. Biz Sü başqa heç. Heç heç heçcəs. Heç. Sırda bizi plasta düzdülər hamını. Yəni orada məndən bərabər çıxanlar da gözümüz hmm. açılanda. Burda olanlar burada qalmalıdı. Şeyə görə qol çəkdilər. Sənətçi burada olanlar burada qalsın. Burdan barıda kimsə nə sədesə hamı təzən qaydədə bu vəziyyətə. Burdan çölə çıx. Bizə deyirdilər ki, yəni bu günləri səhərlə çıxasız buradan. Burdan çıxan kimi bu sənətə qol çəkisi oxtmadan. Qosətdilər, vsü. Burda çöldə nəsə ayın bəyən danışsaz, vsü, qayda samək vəziyyətə. Hmm. Sizə qol çəkdilər? Bəli. Təhris olunursan hə? Bəli, hamını təhris edirlər orada. İstəyir zabit alatı. olsun, bəli, hamısı. Bəli, hamısı. E, o təhris olandan bir 7-8 ay sonra mazən gəlmişdilər korpusdan ki, e, tank tankistlik biraz çətin şeydir də, ixtisasdır. Ürəgə mə çətindir kadrazlıq var. Hamının başına gəlibdi. Biz də mədə de ki, həm zəngil yani. Mən də səninlə bərabər orada tutulmuşdum. E, vətənimiz uğrunda idi. Şey, Çövüşdüm satqınlar, hə, satqınları şey üzə çatmaluq tundu. Mən nə qayıtmışam, yoxsa həm də gəl-qayıdışı. Dedi mən o formaya nifrət elətdidiz siz bu. Yəni hə geydin hər formaya. Sevə-sevə geyilmişdin, hə. amma amma nosu mən yenə də vətən üçün canımı kəsərəm. Ya qardaşım e, bu döyüşlərdə iştirakçı idi. Mən tərtdən hesab çıxmadım. Ancaq onların yanında su, siqaret də var, burada qəsbəbənin hə, böyürəndə hə. Hamısı buralarda. İndi hamı gördü ki, mən nağardım. Özüm də getdim bankomatda könlü yazılmışdım. Dedilər ki, növbə çatanda çərirəm.